Hörmətli cənab sədir, hörmətli dövlət və hökumət başçıları, xanımlar və cənablar. Qoşulma məhərarçatına üzv olan 120 dövlət adından çıxış etməkdən şərəf duyuram. Aktual qlobal məsələlərə və çağırışlara cavab vermək üçün mühüm çoxtərəfli forum olan BMT-nin 75 illiyini qeyd etdiyimiz bir vaxtda narahatlıq doğuran çoxlu sayda yeni sahələrin meydana çıxmasını Təəssüb istilə qeyd edirik. Həmin narahatlıqlar BMT nizamnaməsini və dayanıqlı inkişaf üzrə 2030 gündəliyinin təməlində duran multilateralizmə və beynəlxalq əməkdaşlıq dəyərlərinə kollektiv sadiqliyimizi yenidən nümayiş etdirməyi tələb edir. Bunun bariz nümunəsi Qoşulma Məhəlləkəti tərəfindən irəli sürülmüş BMT Baş Assambleyasının COVID-19 pandemiyasına qarşı xüsusi sessiyasının keçirilməsi təşəbbüsünə BMT üzv dövlətlərinin böyük dəstəyi idi. Digər məsələlərə yanaşı bu qoşulma hərəcatının üzv dövlətlərinin möhtəşəm uğurudur. Çünki biz bu il həm də Beynəlxalq əməkdaşlığın təşviqinə özündə ehtiva edən Bandung bəyanatmasının qəbul edilməsinin 65 illiyini qeyd edirik. Bununla əlaqədar xüsusi sessiyanın keçirilməsinə verdikləri dəstəyə görə mən hərəkətin adından BMT-nin üzv dövlətlərinə və Baş Assambleyanın sədrinə səmimi təşəkkürümüzü bildirmək istərdim. 2020-ci il ərzində dünya iqtisayatı müasir tariximizin Ən ciddi səhiyyə böhranı ilə üzləşib. Hazırda dünyada 60 milyondan artıq yoluxma halı qeydə alınıb və 1 milyondan artıq insan həyatını itirib. Səhiyyə, içtimai, iqtisadi və maliyyə sahələrində çoxşaxəli fəsaddlara yol açan bu böhran cəmiyyətlərə, iqtisadiyyata, qlobal ticarət və səyahətə böyük zərər vermiş və insanların yaşayışına sarsıdıcı təsir göstərmişdir. Pandemiyanın misli görünməmiş universal fəsadlarının aradan qaldırılması üçün qlobal cəmiyyətə töhfə vermək və qoşulma məhərcatına üz dövlətlərə operativ, adekvat və əhatəli yardımın göstərilməsi məqsədi ilə Azərbaycan Qoşulma Məhərcatının sədri qismində 2020-ci il mayın 4-də Qoşulma Məhərcatının COVID-19-a qarşı təmas qrupunun onlayn zirvə görüşünü təşkil etmişdi. Həmin toplanıntının praktiki nəticəsi olaraq hərəkətə üz dövlətlər COVID-19 ilə mübarizə və koronavirusla bağlı qoşulma mərkəzinin üz dövlətlərinin əsas humanitar və tibbi ehtiyac və tələblərinə dair məlumat bazasının yaradılması üçün işçi qrupun təhsis edilməsi qərarına gəlmişdilər. Məmnuniyyətlə qeyd etmək istərdik ki Pandemiya ilə bağlı tədbirlərin görülməsi zamanı Ümumdünya Səhiyyə Təşkilatı Qoşulma Mərhələçatına üzv dövlətlərin mövcud ehtiyaclarını müəyyən edilməsi üçün hərəkətin məlumat bazasını istinad mənbələrinin biri kimi istifadə edir. Qoşulma Mərhələçatı BMT sisteminin COVID-19 ilə mübarizədə fəaliyyətini yüksək qiymətləndirir. Biz pandemiya qarşı qlobal mübarizədə BMT-nin fəaliyyətinə rəhbərlik edən, onun əməliyyatlarının davamlılığını təmin edən baş çatibin güclü liderliyini təqdir edirik. Hərəkət COVID-19 pandemiyası ilə bağlı artmaqda olan çağırışlara mübarizədə beynəlxalq ictimaiyyət tərəfindən təsirli tədbirlərin görülməsi üçün təlimatların verilməsi, təlimlərin və avadanlıq, konkret xidmət məxəmlərinin təşkili sayəsində Ümumdünya Səhiyyə Təşkilatının və onun rəhbərliyinin mühüm rolunu tam şəkildə dəstəkləyir. Pandemiya istər inkişaf etmiş, istərsə də inkişaf etməkdə olan ölkələrdə zəiflikləri və bərabərsizliyi aşkar edərək, onları daha da kəskinləşdirmiş, hətta yoxsulluğu dərinləşdirərək ən kövrək kateqoriyadan olan insanların vəziyyətini daha da ağırlaşdırmışdır. Pandemiya ən yoxsul və zəif vəziyyətdə olan ölkələrə daha çox zərbə vurmuşdur. Qoşulma məhəlləcatı böhranın davam edən fəsaddlarının böyük çətinliklə əldə olunmuş nailiyyətləri geri atacağından və dayanıqlı inkişaf məqsədlərinə nail olunması istiqamətində tərəqqiyə mane olacağından dərin narahatlıq keçirir. Həmçinin narahatlıq hissi ilə onu da qeyd etmək istərdik ki, pandemiya ədalətli və bərabər hüquqlu dünya nizamına nail olmaq üçün mövcud fundamental problemlərin daha da artmasına səbəb olmuşdur. Qoşunma mərkəzətinin 2019-cu ildə Bakıda keçirilmiş 18-ci zirvə toplantısında da müzakirə edilmiş bu problemlər qlobal maliyyə və iqtisadi böhranın təsirləri, inkişaf etməkdə olan ölkələrin əksəriyyətində resurs qıtlığı və iqtisadi, sosial gərillik, qeyri-bərabər ticarət şərtləri və inkişaf etmiş ölkələrin Kifayət qədər əməkdaşlıq etməməsi, onların bəziləri tərəfindən birtərəfli və məcburi edici tədbirlərin tətbiqi, hətta belə gücdən istifadə və ya gücdən istifadə ilə hədələmə və digərlərindən ibarətdir. Qoşulmama hərəkatı bütün ölkələrin dərman, vaksin və tibbi avadanlığa münasib, maneəsiz və bərabər çıxışının əhəmiyyətini vurğulayır. COVID-19 əleyhinə bir çox vaksinlərin tədqiqatının davam etdiyi bir vaxtda biz klinik sınaqların uğurlu nəticələrini gözləyirik və ümid edirik ki, təhlükəsiz və təsirli vaksin tezliklə hazır olacaq və onun həm üçün münasib qiymətə paylanılması təmin ediləcək. Biz bu prosesdə Ümumdünya Səhiyyə Təşkilatının əlaqələndirmə səylərini yüksək qiymətləndiririk və vaksin hazır olduğu zaman Təşkilatın insanların belə bir vaksinə bərabər çıxışının təmin edilməsində rolunun vacibliyini vurğuluyoruz. Cənab Sərdir, beynəlxalq ictimaiyyət yalnız birlik, çoxtərəfli əməkdaşlıq, həmrəylik və insan hüquqlarına hörmət əsasında COVID-19-un fəsadlarının aradan qaldırılması və hazırda yayılmaqda davam edən pandemiyadan xilas olmaq üçün strategiyalar hazırlaya bilər. Bu xüsusi sessiya beynəlxalq əməkdaşlıq və multilateralizmə sadiqliyin bir daha təsdiq edilməsi və gücləndirilməsi, hətta belə ən yaxşı təcrübələrin vurğulanması kimi geniş məqsədlərə xidmət edəcək. Xüsusi sessiyada həm də pandemiyaya qarşı Mübarizədə üzü dövlətlərin üzləşdiyi çağırışlar nəzərdən keçiriləcək və üz dövlətlər, müşahidəçi dövlətlər, müşahidəçilər, BMT-nin adi agentlikləri, qurumları və digər maraqlı tərəflər arasında açıq və şəffaf müzakirələrin aparılmasında BMT-nin mərkəzi roluna dair müzakirələr aparılacaq. Sessiya çərçivəsində səmərəli müzakirələrin aparılacağına inanırıq. Sağ olun.